Buna bir əzək çatmır. Paxılam, hər şeydə hamiyə paxılığım tutur. Bilən olmasa da sifətim budur. Yıldırım, zəlzələ, vulkan, tufan, tanrının etdiyi hər cürə divan. Hər gün minlərlə ölüm, məzar daşlar, dənizlər qədər göz yaşları. Nə qorxudur, çəkindirir adamı, nə bəndə düşünür, nə də yaradanı. O qədər əyilib bu cəmiyyəti, beləyib haramlı hal əziyyəti. Anası, bacısı, Allahı pul adamlar gəzir. İgidlər kimi yazılacaq, yazılacaq, yazılacaq. İgidlər, iqidlər kimi çoxdur kütlər, iqidlər içində. İqidlər, kütlər içində. Cibli baş, başı dolu dilənir əlaçıq. Başı baş, cibli dolu dolanır göt açıq. Biz bireysel alıp dikar bütün şehri. Adamlar qırxı qırxı açırlar səhri. Çünçələr bir gündə toyuq olurlar. Kişilər çirkin hamısı bituq olurlar. Nə ana bilirlər, nə ata bilirlər. Nə qana bilir, nə onlara bata bilirlər. Həyat olubdur, mürəkkəb grafik. Demokratik, çox pornografik. Tarix boyu həmişə var. Azərbaycan 100-cü minincidir bəlkə. Kim özünü göstərsə də tarixi cayıl. Bir dənə alıb atdı Şah İsmayıl. Şah illər keçəcək, 10 illər bəlkə də. 100 illər bəlkə də, 1000 illər bəlkə də. Qeyrət, məhəbbət, dostluq, şücaət. Hərəkət, bərəkət bilinən bir ölkədə. Bəlkə də o zaman doğular bir uşaq. Həm ağıllı, həm cayıl bir padişah. Suları, o bir gün bəhr edər. Millət daima onunla fəxr edər. Bu gün hamı özünü cəyil göstərir. Xalq bilmir kimlərə meyil göstərir. Reklamda onları qaldıran gözlə. İşləmə oydurlar, gürdürlər sözdə. Dostlar lazımlaşın bu sözdə anlarla. Xırda minnətin böyün yabzularla. Gizliyində birinci getmişik qabağı. Sabaha dostlar razılaşın bu sözlü anlarla. Xırda milletin bey yazılarla. Çapmaq için sabaha düz iş görgündən. 5, 10, 20, 100 iş görgündən. Kəllə sındırırıq daşı düşə bilmirik. Nə baş verirıq başa düşə bilmirik. Həyat olubdur mürəkkəb grafik. Demokratik çox pornografik. İldırım, zəlzələ, vulkan, tufan. Her türlü divan, her gün minlerde ölüm. Mezar taşları, denizler kadar gözyaşları. Buna bir özek çatma. Kim var telefonun içinde? Buna bir özek çatma. Yoktur şebeke, şebeke. Buna bir özek çatma. Hamı şebeke haricinde. Buna bir özek çatma. Felaket, felaket. Buna bir özek çatma. Kim var telefonun içinde? Buna bir özek çatma. Yoktur şebeke, şebeke. Buna bir özek çatma. Hamı şebeke. Sen çatma. Felaket, felaket. Sözlərimə paxıllıq edirəm bir başqa soğuyanda. Başa düşüb yananda, öz sözləyi duyanda. Qocalara paxıllıq edirəm, son günlərinə az qalıb. Biz yaxşı yaşayıblar, bizə çəkməyə naz qalıb. Quşa paxıllıq edirəm, öz qanadı ilə uçur. Qartal, səlçə, fərqi yox, öz adı ilə uçur.
Allah'a bakılıq edirəm. Sevgilisin mələklərdir, gizləndiyi məkanlar səmadır, ürəklərdir. Yaratdıqlarıma bakılıq edirəm. Mən öləcəm, qalacaq, bəlkə 100 illər sonra yaşayacaq, olacaq. Sözə bakılıq edirəm. Ən böyük möcüzədir, bizdən yadigar qala bilər. Həm yazılanlar bizədir. Tarix boyu həmişə var bir nömrəli ölkə. Azərbaycan 100-cü minincidir bəlkə. Kim özünü göstərsə də tarixi cayıl. Bir dənə olub bu adda Şah İsmayıl. Çox illər keçəcək, 10 illər bəlkə də, 100 illər bəlkə də, 1000 illər bəlkə də. Kim var telefonun içində? Yoxdur şəbəkə, şəbəkə. Hamı şəbəkə xaricində. Felaket, felaket. Kim var telefonun içində? Bana bir zeng çat.